Ə, salamlar. Mən bu gün sizə, eee, qəbula düşən Sudoku adlı test testin izahını atacağam. Hansı ki, test siz qabağınıza çıxır və bu tipdə sualda əsasən verilir ki, eee, verilən bu xanalarda 1-dən 6-ya qədər rəqəmləri elə yazmalıyıq ki, nə sətir üzrə, nə sütun üzrə, nə də bu işarələnmiş, eee, altı xanalı Yəni blokda təkrarlanma olmasın. Hər rəqəm də bir dəfən istifadə olsun. İndi gəlim onun asan qaydasını sizə başa salım. Məsələn, hər də rəqəm çoxdur, oradan başlayırıq. Baxın, burada rəqəm çoxdur. Yəni bu e, 6 e, nədir? 6 xanalı e, işarələnmiş blokda. 1 4 2 5 var. Hansı rəqəmlər yoxdur? 3-nə 6. Bura balacana 3-nü 6 yazıram. Yazdıq bunu. Ondan sonra ıı, keçirik nəyə? 2-də. Burada mən səhifəni yazmışam. Burada 1-dir, burada 4 olmalıdır. Düzürsən? Aha. Deməli bunu yazdıq, bunu saxlayırıq qıraqda. Sonra ayrı harda çox rəqəm var. Burdur da var, burada da var. Gəlin baxaq. 1 5 4 var. Hansı rəqəmlər yoxdur? 2 3 6 2 3 6 2 3 6. Ə, burada hansı rəqəm? Yəni balacaları hələ yaza-yaza gedirik. İndi axırda bizə köməyinizə çatanda görəcəksiniz. Burada hansı rəqəmlər yoxdur? Burada da 1, 2, 6 yoxdur. 1, 2, 6 yoxdur. 1, 2, 6 yoxdur. Balaca-balaca yazdım. Baxın, ipucumuz gəldi. Bax, burada 2 var. Mən bura 2 yaza bilmərəm. Üstünə xətt çəkirəm. Burada 6 var, buruya atdı demişdi, iki sətr üzrə təkrarlanma olmasın. Burda 6 var, onu qərib burda da 6-nı yazamarıq. Avtomatik bura 1 düşmüş olur. Gördünüz? Rəqəmlərin üstünə xətt çəkdik. Burda 1 varsa, bu xanada da 6 dənə şərhilənmiş, xanada da 1 ola bilməz. Bu 1-lə bu 1-i çıxdıq. Sonra e, sona hara baxırıq? E, baxaq, məsələn, bura. Buriyadda da 6 ola bilməz. Çünki burada 6 varsa, bu 6-ları silirəm. Avtomatik burada 6 yoxdursa, avtomatik hardan 6 olmuş olur bu. Deməli, buranın elə özü 6-dır. İndi gəlin buruya da baxaq. 4, 5, 6 var. Nə yoxdur? 1, 2, 3 yoxdur. 1, 2, 3 yoxdur. 1, 2, 3 yoxdur. Balaca-balaca yazıram ki, getməsin. Fikir verək nəyə? Burda 1 var, ona qərib 1-in üstən xətt çəkirəm. Burda 2 var, 2-nin üstən xətt çəkirəm. Burda 3 üç var, 3-ün üstən xətt çəkirəm. Ondan sonra gəlin baxaq hansı riyadda. Burda e, fikir verin, bu riyadda 6 var. Bu riyadda 6 varsa, mən bura niyə 6 yazım? Bu 6-nın üstünə xətt çəkin, bura 2 düşmüş olar. Deməli 1 2 3 4 5 buraya 6 düşmüş oldu. İndi bura baxın. Burada 6 varsa, bura 6 ola bilməz. Deməli bura 3 düşmüş olur. Sonra 1 2 3 4 5, bura 6 düşmüş olur. Görürsüz, avtomatik özü cavabları çıxardır. 1 2 Baxın elə burada 1 varsa, bu 1-in üstünə xətt çəkirəm, bura 3 düşür. 1 2 3 4, deməli 5 6. Sonra e, bu xanada baxaq. Burda nə yoxdu? Baxın, e, burda 2 var deyib, bax burdakı 2-nin üstünə xətt çəkirəm, bura 1 düşür. 1 var, 3, 4, 5, 6 var, 2 yoxdur. Görürsüz, bu xan da düzələrdi. Bir də nikpucu ilə hamısı gedir. İndi 6, 3, 4, 5 var. Nə yoxdu? 1-nə 2, 1-nə 2. Baxın, mən bura 1 yazanmaram. Burda 1 var, çünki deməli bura 2 idisə, bu avtomatik 1 idi bura 2 e, bunlar silə bura 6 idi. Burada 1 varsa, bu adiyatı yoxdur. Gəlin bir dənə bura baxaq. E, hara baxaq? Bura baxaq. E, da dorsu bura, yəni çox rəqəmlərə baxaq. 5 2 1 6 var. Nə yoxdur? 3-nə 4. 3-nə 4. Baxın, burada 4 var. Ona görə bu 3-dür. Avtomatik sual işarəmizdə 4 olmuş, olur. Deməli cavab burada dadaş bəndidir. Demə bəndidir. Gəlin istəyirsiniz tam tamamlayaq. 1, 2 var, 5, 6 var, 3 ilə 4 yoxdur, 3 ilə 4 yoxdur. Burada 3 var deyə bu 4-dür, burada 4 var deyə bu 3-dür. Gördünüz, cavab çıxdı. Sonra burada 3 var deyə bu 3-ü silirəm, bura 2 yazıram. Burada 2 var deyə bu 2-ni silirəm, bura 3 yazıram. 1 var, 3 var, 6, 4 var. Nə yoxdur? 2 ilə 5 yoxdur. 2 ilə 5. Yəni bu sütuna baxdıq ha. Burada da 5 var deyə bura 2-dir. Avtomatik bu 2 çıxanda bura 5 qalmış olur. Deməli, burada nə olur? 1 2 3 4 5 bu 6 olur. Burada da bax 2 3 4 5 6. Deməli, burada 1 olur. Vəsü, yəni bu cür tamamlanır.